Sabahın xeyir Azərbaycan, sabahınız xeyir əziz çay sevərlər. Sizə niyə xüsusi vurğu eləyirik? Zaten sabahın xeyir Azərbaycan deyəndə burada nə qədər çay sevərə də bir salam vermiş oluruq. Çünki ölkəmizdə bilirik ki, çay ən çox sevilən, ən çox içilən içkilərdən biridir. Çay nədir, say nədir? Eynən, kimin ağlayır canı, çay gəlsin. Çay. Görün, çay bizim mahnılarımızda da, ədəbiyyatımızda da necə belə özünə möhkəm bir yer tutub. O mənada bizi bu dəqiqələrdə çay içərək və yaxud artıq çay içib və yaxud yaxında çay içəcək hər bir kəs izləyərkən onlara da nuş olsun deyirik. Bugün beynəlxalq çay günüdür, əziz dostlar. Və biz də çayın insan orqanizminə xeyrindən və çay istifadəsində bilməli olduğumuz incəliklərdən danışacaq. Qonağımız Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun böyük mütəxəssisi Şəhla İsayevadır. Şəhla xanım, xoş gəlmişsiniz. Armudu stəkanda qarşınızda çay. İçə-içə söhbətə başlayırıq. Xoş gəlmişsiniz. Çay sevirsiniz? Bəli. Necə çay sevirsiniz? Nəli çaya? Adətən sadə çay xoşduram. Klasik çay. Ədavasız limon. Kəkliyyatlı çay. Zövqlərimiz uyğundur. Şəhla xanım, gəlin elə başlayaq çayın faydalarından. Siz bir qida mütəxəssisi olaraq bunun faydalarından, antioksidantdır və s. çoxdur məlumat. Bilirəm ki, sizdə də məlumat çoxdur. Buyurun. Bəli, bildirdiyiniz kimi çay bizim gündəlik qida rasionumuzda önəmli yer tutur. Azərbaycan milləti də çay sevər bir millətdir. Çayın tərkibində müxtəlif mineral maddələr var. Bildirdiyiniz kimi antioksidantlar var, tanin var, kafein var. Bu kimi maddələr insan orqanizminə həm faydalıdır, həm də zərərdir, belə deyim. Çayın faydaları ondan ibarətdir ki, çay istehlak olunan zaman insan orqanizmində gümrahlığı təşviq edir, qan dövranını yaxşılaşdırır, enerjimizi yüksəldir. Ona görə də çayı istehlak eləmək bizim üçün xüsusi motivasiya verir, belə deyim. Çayın zərərləri ilə gəldikdə isə, belə deyim, çayın normadan artıq istehlakı isə artıq bizim üçün zərərdir. Nə qədərdir sizcə o norma dediyimiz? Belə deyim, insan orqanizminin çayın tərkibində olan mineral maddələrə qarşı həssaslığına görə bu dəyişə bilir. Hətta çayın növünə görə də dəyişə bilir. Araşdırmalar nəticəsində məlum olub ki, gün ərzində 2-3 fincan çayın istehlakı normal qəbul edilir. Amma əgər bizim çaya qarşı xüsusi həssaslığımız varsa, çayın tərkibində olan maddələrə qarşı xüsusi həssaslığımız varsa, biz çayın istehlakını azaltmalıyıq. Məncə xüsusi həssaslığımız var, amma yaxşı mənada da çay görəndə fikirləşir çay. Deyir, yeganə xalqıq ki, qışda deyir isinmək üçün, yəni soyuqda isinmək üçün, yayda da sərinləmək üçün biz pür rəngi isti bir çay içirik. Doğrudan da. Biz siz gəlməmiş də müəyyən bir məsələlərə efirdə toxunduq. Bir sıra suallar var idi ki, cavabı bizim üçün hələ də açıq qalıb. Sizin fikriniz maraqlıdır. Demək, bilirik ki, ölkəmizdəki yaşlı orta nəslin böyük bir qisminin uşaqlığı şirin çay içməklə keçib. Elə yəqin ki, siz də, biz də həmçinin. Amma günümüzdə isə şirin çayı bir çox qida mütəxəssisləri insan orqanizminin bir növ sanki düşməni hesab edirlər. Yəni, xüsusən də o valideynləri çox qınayırlar ki, onlar uşaqlarına şirin çay içizdirir. Necədir sizin bu mənada mövqeyiniz, fikirləriniz? Aha, bəli, biz uşaqlıqdan demək olar ki, şirin çay istehlak eləyərək böyümüşük. Xüsusilə də uşaqlar səhər qida rasionunda şirin çaydan istifadə eləyir. Bu gün arasında da, acanda bir çörəyin üstündə şor yaxıb, böyründə də bir şirin çay olub, o bizim günün istənilə saati yiyə biləcəyimiz yeməyimiz. Bəli, bu belədir. Lakin son illərdə araşdırmalar nəticəsində məlum olub ki, belə deyim, insan orqanizminin şəkərə qarşı xüsusi həssaslığı var, yəni şəkərin normadan artıq qəbulu insan orqanizmi üçün olduqca zərərdir. Bu normanı aşmadığımız müddət ərzində şirin çay qəbul etmək ziyanlı deyil orqanizm üçün. Amma yenə də deyirəm, insan orqanizmini müxtəlifdir. İnsan orqanizmində şəkərə qarşı reaksiya fərqlidir, bəli, müxtəlifdir. Ona görə də mümkün qədər, əgər orqanizmdə şəkərə qarşı bir həssaslıq varsa və diabet xəstəliklərində bu kimi xəstəliklərə qarşı bir təşviq varsa, ona görə də şəkərin istehlakını, eyni zamanda da şirin çayın istehlakını azaltmaq lazımdır. Şirin çay sevərsiniz, hər ikiniz xanımlar. Mən çox sevirdim uşaqlıqda. Neçə qaşıq tökürdün? Orta standart 3 qaşıq. Adətən 3 qaşıqdır siz. Mən də 3 qaşıq. Mən insanlar tanıyıram. Sizin qarşınızdakı armudu stəkanı daha az susturdu, yəni maya olaraq da. Bir də baxsan ki, tök 1, 2, 3, 4, yarıya qədər şəkər tozdur. Adamın ağzı şəkərdən yanar, öptün. Yəni, insan fikirləşir ki, o adam əslində
çayı şirin eləyib içmirik. Şəkərin içində biraz su tökür ki sanki. Yəni biraz o yumuşasın ki rahat onu rahat onu qəbul eləyə bilsin. Şəla xanım, məsəl üçün biz dünənki gündə araşdırırdıq və ümumiyyətlə çox eşitmişəm ki, mən diyetoloqlardan, həkimlərdən ki, çay mədədə turşuluğun dərəcəsini artırır, qastritə yol açır. Çay bayramı deyə bu gün nə istəyirsən, hə? Nə suallarındır? Daha sonra əl titrəməsinə səbəb ola bilər, təzyiqin artmasına səbəb olur. Ümumiyyətlə çaylarda daha hansı mikrobioloji, kimyəvi reaksiyalar olur və onlar daha orqanizmimizə hansı fəsadları törədə bilərlər ki, biz bununla ehtiyatlı olmalıyıq? Çayın tərkibində olan tanin, kafein və flor kimi bir sıra elementlər insan orqanizmində doğru vurguladız, xüsusilə də mədə, bağırsaqda turşuluğun artmasına səbəb ola bilir və dişlərin çürüməsini təşviq edə bilir çayın istilakı. Bundan əlavə çayın tərkibində olan flor miqdarı həddən artıq qəbul olunduqda çayla birlikdə insan sümüklərinin, belə deyim, sümüklərinə mənfi təsir göstərir və bundan əlavə bir çox Azərbaycanda müşahidə edirik ki, yeməkdən dərhal sonra çay istehlak olunur və yaxud da yeməkdən əvvəl. Bu da çox yanlış bir məqamdır, çünki çay istehlak etdiyimiz zaman qida vasitəsilə qəbul etdiyimiz dəmirlərin dəmir elementinin sovrulmasının qarşısını azaldır və dəmir azlığı müşahidə olunan orqanizmlərdə çayın istehlakını azaltmalıdır. Ki yub aparmasın olan qalan dəmiri də. Yəni, bunu çoxumuz müşahidə eləmişik də. Bizim süfrələrimizdə yeməyin axırıncı tikəsi ağıza çata-çata deyirlər, çayı hazırla, çayı hazırla. Bir saat intervalı mən mütləq ki gözləyirəm. Yaxşı, bəs dünyada çaylarla bağlı aparılmış hər hansı belə deyək, tədqiqatlar olsun, araşdırmalar olsun, bugünkü gəlmiş son nəticələr olsun, bunlarla bağlı nə deyə bilərsiniz? Belə deyim, dünyada bir çox çay növləri mövcuddur və hər ölkənin öz çay mədəniyyəti də var. Artıq çay mədəniyyətə çevrilmişdir. Çayın istehlakı bayaq da vurguladığım kimi orqanizm həssaslığına görə dəyişir. Yəni, tərkibində olan maddələr bəllidir. İnsanlar da, belə deyim, çay içərkən mütləq mənada çayın etiket məlumatlarına baxmalılar. Bu, qida təhlükəsliyi haqqında qanun 17-ci maddəsində də özünü göstərmişdir ki... Tərkibi dən üzəri nə qədər uyğun gəlir? Baxır, indi o markaya aldığımız çayı. Bəli. Çayı xüsusi şəraitdə saxlamaq lazımdır. Yəni, etiket məlumatlarının üzərində qeyd olunan şəraitdə, rütubətdə, quru, təmiz yerdə... Havası, belə deyim, hava çəkməməlidir. Çayın hermetikliyi, tamlığı pozulmamalıdır. Qablaşdırılması sıx olmalıdır ki, biz çayı keyfiyyətli formada istehlak eləyə bilək. Bu, sadaladığım saxlanma şəraitləri pozulduğu halda çay artıq, belə deyim, çayın tərkibində mikrobioloji inkişaf baş verə bilər və bu da öz növbəsində insan orqanizmində fəsadlarla üzləşdirir. Şəhələ xanım, əsas məsələ, son təxminən 15 ildir, 20 ildir ki, ölkəmizdə qara çaydan fərqli olaraq yaşıl çay anlayışı da vüsət alıb və bəzi diyetoloqlar deyirlər ki, yox, qara çay zərərdir, yaşıl çay daha xeyirlidir. Bilmirik, bu həqiqətən də belədir, yoxsa bu marketoloqların siyasətidir? Yaşıl çay belə bir hörmətli eləyiblər. Çox hörmətli eləyiblər. Mən də soşa xatırlamıram ki... Amma dadlı deyil yaşıl çay. Hələ jasmin qatılmış olanda bir az hansı ətri olur. Qara çay daha dadlıdır. Bergamont qatılır, müxtəlif dadlandırıcılar qatılır. Tütün dadı gəlir sanki, tütün ətri gəlir yaşıl çaydan. Fikrinizcə, ümumiyyətlə, yaşıl çayla qara çayın tərkibi bir-birindən nə ilə fərqlənir, nədə onların fərqləri? Həqiqətən də yaşıl çay bu qədər faydalıdır mı? Əslində, maraqlı məqam buradadır ki, insanlar yaşıl çay və qara çay tam bir-birindən fərqli bir məhsul zənn etsə də eyni bitkidir, yəni eyni çay yarpaqlarından əldə olunur. Sadəcə istehsal üsulu biraz fərqlənir. Qara çay daha çox emala məruz qalır, fermentasiya prosesinə məruz qalır. Yaşıl çay isə biraz az emal olunduğu üçün dəmlənərkən onun rəngi açıq formada görünür. Üzür istəyirəm, ancaq emal prosesində bu rəng dəyişmə prosesi baş verir. Bəli, bəli, emal üsulu. Onda çiçək olaraq, belə deyək, gül olaraq və yaxud da ağac, hər bitki olaraq eynidir bu. Bəli, bəli, eyni bitkidir. Sadəcə emal prosesi istehsal üsulları fərqli olduğuna görə biz onu fərqli formada müşahidə eləyirik, içiri istehlak eləyirik. Bəli, tərkibinə görə də bir-birindən fərqlənir. Qara çayın tərkibində nisbətən daha çox kafein var, antioksidan var. Kafein hətta, mən elə bildim, ancaq tein olur. Yox, kafein də əlbəttə. Və son sualım. Bir çox mütəxəssislər çayı dəmləyərkən
belə deyək ki, mən bu işi bacarmıram, heç sualı da belə formalaşdıra bilmirəm bu mənada. Onun üzərinə qaynar su əlavə eləyərkən birinci əlavə olunan suyu süzüb atmağı məsləhət görürlər ki, müəyyən bir tozları filan yulsun, geçsin və hətta onun üzərindəki hər hansı bir boya tipli, bilmirəm bu nə dərəcə həqiqətdir, o maddələr yulsun, geçsin. Yəni, qida təhlükəsizliyi sahəsində çalışan biri kimi siz bu barədə hansı bir mövqe sərgiləyirsiniz? Əvvəlcə istehlakçıların nəzərinə çatdırmaq istəyirəm ki, çayı alarkən və evdə qablaşdırılmasını açarkən çaya xüsusi diqqət yetirmək lazımdır. Yəni, ola bilər ki, çayın tərkibində kənar fiziki cisimlər ola bilsin, hətta qırıntılar ola bilər, yad cisimlər ola bilər. Bu kimi risklərin qarşısını almaq məqsədi ilə çaya bir organoliptiki baxış keçirmək. Valla, bəzən yəni, baxışırıq, amma heç baxırıq. Də başa düşmürük. Peşəkar baxışı başqadır. Biz baxdıqdan sonra, onu dəyərləndirdikdən sonra rahat bir şəkildə istehlak eləyə bilərik. Şəhla xanım, bir də dietoloqlarda belə bir anlayış var ki, məsəl üçün, deyək ki, gün ərzində, məsələn, 3 litr su içməliyik. Bəzi insanlar çay içəndə fikirləşirlər ki, 3 litr tamamlandı. Amma dietoloqlar deyir ki, yox, su ilə çay eyni deyil. Çayı bədən sanki bir yemək kimi qəbul edir, müxtəlif kimyəvi proseslər baş verir. Maraqlıdır sizin fikriniz bu baxımdan. Həqiqətən də elədirmi? Bir də ki, yeməkdən, yemək yeyəndən sonra bizim belə bir adət-ənənəmiz var ki, yaxşı bir çay gedir ondan sonra. Bu nə qədər düzgündür, nə qədər sağlıqlıdır? Təbii ki, insan orqanizminin suya tələbatı tamam fərqlidir. Hı-hı. Yəni, hər bir orqanizmin həssaslığı başqadır. Yaşa görə bizim istehlak etməli olduğumuz suyun miqdarı da fərqlidir. Ona görə suyu qidamızdan əksik etməməliyik, orqanizmimizdən əksik etməməliyik. Çay təbii ki, fərqli bir qarışıq maddədir, çay, içkidir. Ona görə də çayla suyu qarışdırmaq olmaz. Kifayət qədər suyu istehlak eləməliyik, əgər ürəyimiz istədiyi zaman çay... Çay ayrı, su ayrı. Bəli, çay ayrı, su ayrı. Təşəkkür edirik. Buyurun. Tamamını etkinizi. Bir sualınız da oldu çaylarla bağlı. Yeməkdən sonra. Bəli, yeməkdən sonra. Yenə də bayaq vurguladığım kimi çaydan minimum bir saat əvvəl və sonra çay istehlak etmək, yeməkdən bir saat əvvəl və sonra çay istehlak etmək olmaz. Etiraf edin, siz yeməkdən sonra çay içmirsiniz limonla. İçirəm, amma yarım saat gözləyirəm. Heç olmasa gözləyirsiniz də yarım saatda. Buna da şükür də oradan. Deyirəm də o axırıncı tikəni ağızdan çayla uyanlar vardı. Onlara baxardı yenə də şükür. Çox sağ olun, Şəhla xanım. Çayınızı da içmədiniz, amma ümidvarıq ki, indi biz sağollaşanda ən azından bir iki qurtum içəcəksiniz. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun böyük mütəxəssisi Şəhla İsayeva bizim qonağımız idi. Əziz dostlar, Beynəlxalq Çay günündə çayla bağlı danışdıq.